Değerli izleyicilerimiz, verişimizin 3. saatten biz sizi bir daha salamlayırıq. Biz bu dəfə kəndlərimizin, fermerlərimizin daha çox narahat edən və onların düşündürən suallar ətrafında müzakirələrimizi aparacaq və adiyyatı qurumlarla söhbətlərimizi eləyəcəyik. Elə yer gəlmişəm, bu ətrafda danışmaq istəyərdi. Agro Servis Açıq Səhmdar Cəmiyyətinin sədri İlyas Həsənovla danışmaq istəyərdi. İlyas müəllim, buyurun, salamlayırıq sizi. İş üzər səhərdən. Hər vaxtınız xeyir olsun. İlyas müəllim, zəhmət olmasa buyurun. İlyas müəllim, ümumiyyətlə bizim Azərbaycanın, onun iqtisadiyyatının inkişafı agro sektordan birbaşa asılıdır. Və istərdik 2020-ci ilə bir yekun bura. Fermerlərimizə agrotexniki xidmətlər necə təşkil olundu? Çox təşəkkür edirik dəvətə görə. 2020-ci ildə qeyd etmək olar ki, agrotexniki xidmətlər uğurla təşkil edilmişdir. Məlum olduğu kimi, agrotexniki xidmətlər regionlarda fermerlərin müxtəlif bitkilərin becərilməsi zamanı onların texnikalı təminatının və müxtəlif agrotexniki işlərin görülməsinin dəstək göstərməkdən ibarətdir. Bu baxımdan 2020-ci ildə ilk növbədə taxıl biçini zamanı Agroservis Açıq Səhmdar Cəmiyyətinin 650-dən artıq taxıl yığan kombayna biçinə cəlb edilmiş. Həmçinin Respublikada lizingdə və özəl şəxslərdə olan kombaynların birgə dislokasiyası vasitəsilə taxıl biçinin uğurlu şəkildə təşkili həyata keçirilmişdir. 2019-cu ildə olduğu kimi 2020-ci ildə də taxıl biçin zamanı GPS trekerlər vasitəsilə kombaynların izlənməsi və vahid dislokasiya planının təşkili həyata keçirilmişdir. Bundan başqa taxıl biçinindən sonra biz keçən il ilk dəfə olaraq təkrar qarğıdalı və siloslu qarğıdalı əkinləri genişlənmişdir. Yəni, buraya dövlət dəstəyi də artmış və bununla bağlı əlavə subsidiya proqramları da həyata keçirilmişdir. Təkrar qarğıdalı əkinləri və siloslu qarğıdalı əkinlər zamanı həm əkinin, həm də onların yığılması ilə əlaqədar cəmiyyət tərəfindən fermerlərin agrotexniki xidmətlər və texnikalar təminatı həyata keçirilmiş. Bu məqsədlə ölkəyə xüsusi silos yığan texnikalar cəlb edilmiş, gətirilmiş. Bundan başqa mövcud taxıl yığan kombaynların qarğıdal yığımına uyğunlaşdırılması yolu ilə qarğıdalın yığımı həyata keçirilmişdir. Daha sonra pambıq yığım mövsümündə də cəmiyyət fəal iştirak etmişdir. Bu məqsədlə cəmiyyətin 142 pambıq yığan kombaynı regionlarda pambıq yığımına cəlb edilmiş və pambıq yığımında fermerlərin xidmətinə verilmişdir. Qeyd edək ki, artıq pambıq yığımında başa çatdıqdan sonra 2020-ci il üçün agrotexniki xidmətləri böyük ölçüdə yekunlaşmışdır. 2020-ci ildə bundan başqa şum, toxum səpini, bitkilərin becərilməsi, gübrə səpini və digər işlərində görülməsi cəmiyyət tərəfindən həyata keçirilmişdir. Bilmək istəyərdik, biz ötən il ərzində siz və Kənd Təsərrüfatı Nazirinin digər qurumlarla söhbətlər zamanı belə aydın olduğu ki, fermerlərin daha çox verdiyi suallarından ibarətdir ki, bu işin doğru qurulması üçün gübrələrə ehtiyac var və mineral gübrələrlə təminatı fermerləri təşkil edə bildinizmi? Bildiyiniz kimi artıq ölkədə yeni subsidiya proqramı, yeni subsidiya qaydaları tətbiq olunur və bu subsidiya qaydaları Agroservis Açıq Səhmdar Cəmiyyəti ilə yanaşı digər özəl təşkilatlarında fermerlərin gübrə təminatı prosesinə cəlb edilməsini asanlaşdırmışdır. Bu baxımdan cəmiyyət də öz üzərinə düşən vəzifələr çərçivəsində fermerlərin müxtəlif şumaltı və yemləmə gübrələri ilə təminatı ilə əlaqədar tədbirlər görmüşdür. Bu baxımdan həyata keçirilən tədbirlərə misal olaraq biz regionlarda səyyar gübrə satışlarını misal gətirə bilərik. Qeyd edək ki, keçən səyyar gübrə satışları olduqca genişlənmiş və 15 minə yaxın fermerə bilavasitə onların yaşadıqları kəndlərə getməklə gübrə satışı həyata keçirilmişdir. Qeyd edək ki, səyyar gübrə satışları bu ildə davam etdiriləcəkdir. Bundan başqa fermerlərin gübrə təminatının yaxşılaşdırılması üçün müxtəlif gübrələr, amonium nitrat arasında azot gübrəsi də ona deyilir, amafos və digər gübrələrin gətirilməsi təmin edilmiş və hal-hazırda cəmiyyətdə bütün bu fermerlər üçün lazım olan bütün növ gübrələrin satışı həyata keçirilir və onlar mövcuddur. Bu baxımdan hər hansı bir gübrə çatışmazlığından da söhbət gedə bilməz. İlyas müəllim, bugün Azərbaycanın kənd təsərrüfatının inkişafı birbaşa fermerlərimizdə nasıldır və eyni zamanda onların maarifləndirilməsinə də ehtiyac var.
təkcə agrotexniki xidmətin göstərilməsi, onların müəyyən texniki vasitələrinin təyinatı və gübrə təminatından ibarət deyil də. Yəqin ki, mənə razılaşırsınız. Onların pandemiya dövründə və yaxud da postpandemiya dövründə yeni mövsümə necə hazırlayırsınız? Yəni, fermerlər bilirlərmi ki, dövlət hansı tədbirləri görəcək? Və eyni zamanda onlar nəyi etməlidirlər? Bunun üçün fermerlərimizin, kəndlərimizin maarifləndirməsinə də ehtiyac var. Çox doğru buyurdunuz. Qeyd edək ki, artıq son illərdə həyata keçirilən işlər proqram xarakteri aldığı üçün fermerlərimizdə də artıq müəyyən təsəvvürlər mövcuddur ki, hansı işlər, hansı işlərin ardınca həyata keçiriləcəkdir. Pandemiya dövründə, bəli, müəyyən qədər işlərin həyata keçirilməsi ilə bağlı məhdudlaşdırma olmasına baxmayaraq, vaxtında atılmış adımlar sayəsində biz fermerlərin və yerlərdə mexanizatorların və digər aqrar sahədə çalışan şəxslərin işlərə vaxtında və ardıcıl cəlb edilməsini təmin edə bildik. Qeyd edək ki, məsələn, səyyar satışlar zamanı biz əhalinin bir yerə yığılmasını qarşısına almaq üçün, məsələn, 5 nəfərdən artıq şəxsin bir yerdə satış həyata keçirmirdik və kənd boyu satışın təşkilini həyata keçirdik ki, pandemiya şəraitində hər hansı bir əlavə çətinliklər yaranmasın. Eyni qaydada yığım, biçin və ya digər agrotexnik işlər zamanında mexanizatorların öncədən maarifləndirilməsi, onların növbəliliyə və müəyyən edilmiş plana uyğun işlərinin qurulmasına bağlı maarifləndirmə həyata keçirilmişdir. Bildiyiniz kimi Nazirlər Kabinetində, kənd təsərrüfatında çalışan şəxslərlə bağlı xüsusi qərarı mövcuddur və o qərarda da onların belə deyək, karantin rejimi dövründə hərəkəti ilə bağlı məsələlər tənzimlənmişdir ki, bu qaydalar çərçivəsində də fermerlərin və mexanizatorların hərəkəti mümkün olmuşdur. Həmçinin biz keçən çoxsaylı maarifləndirmə layihələri həyata keçirdik, həm yığımı təşkil edən həmin o texnikaları idarən şəxsləri, həm də fermerlərin özünü ki, xüsusilə pandemiya dövründə növbəliyə, işlərin növbəli ardıcıl şəkildə görülməsinə xüsusi ehtiyac vardır. Bunun üçün bilavasitə görüşlər təşkil edilməsində flyerlər, buklitlər, vaxtında verilən elanlar vasitəsilə, yerlərdə kiçik qruplarla və fərdi söhbətlər vasitəsilə biz bu işlərin... Biləsindən, faydası var mı onların həkimçilərlə bu vaxtda görüşmək? Çox faydası var. Həm fermerlər hiss edirlər ki, onların yanında daim onlara bir yardım edən, bir dəstək verən qurumlar mövcuddur. Həm də onlar məlumatlanırlar. Bildiyiniz kimi son dövrdə çox sayılı müsbət qərarlar, qaydalar qəbul edilmişdir. Bu barədə fermerləri məlumatlandırma, onların belə deyim, qanunverici aktlarında olan hüquqlarını daha rahat və praktik şəkildə həyata keçirməsi üçün məlumatlandırma həm onların, həm də bizim işimizə yarayır ki, işlər daha sürətlə və operativ şəkildə görülsün. Xüsusilə biz bu il taxıl biçini zamanı növbəllik qaydasını daha da təkmil formada tətbiq edərkən burada əsas rol və əsas iş fermerlərin üzərinə düşdü və onlar da çox, belə deyək, vəziyyəti başa düşərək növbəlliyə əməl etdilər. Əvvəlki illərdə olduğu kimi taxıl biçini bir qədər xaotik deyil, tam ardıcıl şəkildə həyata keçirildi. Bu elə bir sahədir ki, kənd təsərrüfatı elə bir sektordur ki, orada dəstək olmadan, xüsusən dövlət dəstək olmadan onun inkişafını mümkün deyil. Artıq yeni mövsüm başlayır. Bax, bununla bağlı siz hansı tədbirlər görürsünüz və bizim fermerlərimizə hansı yeni təklifləriniz olacaq? Deməli, çox doğru qeyd etdiniz. Kənd təsərrüfatında bildiyiniz kimi dövlətin fermerlərə təqdim etdiyi çoxsaylı subsidiya və dəstəklər mövcuddur. Ənənəvi olaraq kənd təsərrüfat texnikalarının 40% güzəşli satışı, mineral gübrə və pestisidlərin satışı zamanı 70% hissəsinin subsidiyaların verilməsi bu cür dəstəyin nümunə kimi göstərilə bilər. Bu illərin biz gübrə satışında yeniliklər edəcək, yəni artıq səyyar gübrə satış arealını daha da genişləndirəcək, çalışacaq ki, daha çox əhalini əhatə etsin. Bundan başqa qiymətlərlə bağlı gübrə qiymətlərinin daha da aşağı salınması, fermerlərə əl çatan olması üçün hal-hazırda iş gedir və yaxın günlərdə biz gübrələrin daha sərfəli qiymətlərlə fermerlərə təqdim edilməsini təşkil edəcək. Bundan başqa biz rayonlarda pərakəndə satış nöqtələrinin və ya səyyar kiçik satış nöqtələri təşkil etməklə bir avasıda fermerləri daha hər hansı əlavə məsafə qət etmədən birbaşa öz
yaşayış məntəqələrinin, yaxın yerlərdə gübrələrin alınmasını təmin etməyi düşündük. Aqrotexnik xidmətlərə gəldikdə isə aqrotexnik xidmətləri daha yeni modeldə təşkil etməyi biz düşünürük və artıq bununla bağlı işlər də başlanmışdır. Yəni artıq biz fermerlərə paket şəklində bütün mövsüm ərzində həm onun sahəsinin şumlanması, həm becərilməsi, həm yığılması, bütün bitkinin belə deyək, əkinindən son məhsulun əldə edilməsinə kimi həm gübrə, həm texnika təminatını həyata keçirərək fermerə təhvil vermə proqramına hal-hazırda həyata keçirmək işlərinə başlamışıq. Bu da fermerlər üçün xüsusi cəlb edicidir. Çünki bir sıra fermerlərin texnikası mövcud deyil və onlar maraqlıdır ki, təminatlı şəkildə bitkinin həm gübrə, həm də texnika ilə təminatı həyata keçirsin ki, texnika təminatı necə aparacaqsınız? Yəni fermerlərin bizə və sizə də ən çox verilən sualı. Bildiyiniz kimi, ümumiyyətlə, ölkədə texnika təminatına xüsusi diqqət ayrılır və qeyd etdiyim kimi, texnikaların satışında 40% dövlət güzəşi mövcuddur və bununla bağlı Nazirliyin Aqrar Kredit və İnkişaf Agentliyi tərəfindən çoxsaylı güzəşli kreditlər və kəsibatda istehsal vasitələrinin və texnikaların güzəşi satışı həyata keçirilir. Həmçinin Aqroservis Assosiasiya Əmdar Cəmiyyəti olaraq da biz özümüzə məxsus texnikalar vasitəsilə, məsələn, fermerlər bizə müraciət etdiyi təqdirdə ki, mənim hər hansı bir kənddə müəyyən qədər torpa sahə mövcuddur və orada mən müəyyən bir bitkini əkmək istəyirəm. Biz onun həqiqətən də müraciətin, belə deyəm, müəyyən qədər doğruluğunu yoxladıqdan sonra fermerlə müqavilə bağlayaraq, orada məsələn, əkin, şumlama, becərmə, yəni bir bitkinin yetişməsi üçün lazım olan bütün dövrlərin, belə deyək, bütün o işlərin görülməsinə texniki yardım edəcək, onun gübrə və ya pestisid təminatını həyata keçirməklə son məhsulun alınmasına kimi fermeri dəstək göstərəcək. Əvvəllər bu hansısa bir hissələrin dəstəyi idisə və ya daha çox texnikaların icarəsi şəklində həyata keçirsə, bu ildən biz daha çox aqrotexnik xidmətlərin bilavasitə fermerə göstərilməsini təmin etməyi də düşünürük. İlyas müəllim, çox sağ olun, minnətdarıq biz sizə. Həqiqətən də Azərbaycan iqtisadiyyatı, xüsusən də kənd təsərrüfatının inkişafı birbaşa həmin fermerlərdən asılıdır və dünyanın təcrübəsinə də nəzər yetirsək, onlara güzəşlərin, dövlət güzəşlərinin yetirməsinə ehtiyac var və əsas qurum sizsiz və buna görə işlərinizdə uğurlar arzu edirik. Çox sağ olun bir daha dəvətimizi qəbul etdiyiniz üçün. Bəli.